Türkiye'de 4 defa xərçəng xəstəliyinə düçar olan ve uzun müddət ağır xəstəliyə mübarizə apararaq ölkənin gündəminə gələn Neslican Tayın vəfat etməsi barədə xəbər vermişdik. Gənc qız bugün doğulduğu Rize vilayətində dəfn edilib. Onun dəfninə minlərlə insan qatılıb. Qeyd edək ki, Neslican'ın vəfatı Türkiyə ictimaiyyəti tərəfindən böyük üzüntü ilə qarşılanıb. Daha əvvəl 3 dəfə onkoloji xəstəliyə qalib gələn və bədəninin müəyyən əzalarını itirən qız 4-cü dəfə karsinoma kişilərinə qarşı kimyoterapiyadan imtina etmişdi.